İlk dəfə olaraq məktəbə qədər təhsil müəssisələrinə tərbiyyəçi müəllimlərin işə qəbulu üzrə test imtahanı təşkil olunub. Müsabiqədə 5508 namizəd iştirak edib. Namizədlər ali və orta ixtisas təhsil müəssisəsini məktəbə qədər təhsil ixtisasını bitirmiş şəxslərdir. Müsabiqə Bakı, Sumqayıt, Gəncə, Yevlax, Mingəçevir şəhərləri və Salyan rayonu olmaqla 9 imtahan mərkəzində təşkil edilib. İmtahanlar 2 sessiyada təşkil olunub. Birinci sessiyada Azərbaycan və Rus bölmələri üzrə namizədlər iştirak edib. 80%-dən yuxarı davamiyyət müşahidə edilib. İmtahanlarda namizədlərə 60 sual təqdim olunur. Bu 60 sual pedagoji və psixoloji yanaşmalar, metodika və məzmun bölmələrini əhatə edir. Psixoloji və pedagoji yanaşmalar üzrə namizədlərə 20, metodika və məzmun üzrə isə namizədlərə 40 sual təqdim olunur. Bu sualları cavablandırmaq üçün namizədlərə 120 dəqiqə vaxt verilir. Hər düzgün cavablandırılmış sual 1 balla, yanlış cavablandırılmış suallar isə -0 tam %25 bal olaraq namizədlərin ümumi balına təsir edir.